Yaşanmış aparıcı Vüsalə Əlizadə son günlər yayılan virusa yoluxub. Gündəm nöqtə az, axşam nöqtə aza istinadən xəbər verir ki, virusa yoluxduğunu sosial şəbəkə hesabında yazan aparıcı bunun koronavirusun yeni ikibaşlı it iştahımı olduğunu deyib. Yayılan xəbəri paylaşaraq canımıza ikibaşlı it də saldılar. Allah betərindən qorusun. Deyir, vaxtında müalicə etməsən, hürməyə başlayırsan. İnanıram ki, bir xəstə xonçasından hər evdə var, deyə şərh yazıb.